Qoç. Gün bir çox məsələlərdə irəliləyiş vəd edir. Əvvəllər uğursuz olduğunuz yerdə uğur qazanmaq şansı qazanacaqsınız. Bugün eyni zamanda mürəkkəb peşəkar problemlərin uğurlu həlli üçün mükəmməl gündür. Bugün hər şeyi düzgün həyata keçirə bilsəniz, tezliklə çox cəlbedici bir iş təklifi alacaqsınız. Şəxsi münasibətlər üçün də xoş gündür. Siz sevdiklərinizlə yaxşı yola gedir, tez-tez onların istək və gözləntilərini təxmin edir, hər zaman kimi və nəyi sevindirə biləcəyinizi bilirsiniz. Əhvalınızı yüksəldəcək və sizi həqiqətən ruhlandıracaq romantik sürprizlər ola bilər. Buğa. Ünsiyyət üçün əlverişli gündür. Müttəfiqlərə və köməkçilərə ehtiyacınız varsa, onları tez tapa biləcəksiniz. Kimsə cazibədarlığınıza müqavimət göstərə və ya istəklərinizdən imtina edə bilsin. Bəzi yaxşı fikirlər ortaya çıxacaq. Onları həyata keçirməyə başlamaq üçün hələ tezdir. Amma bir az sonra mütləq uğur qazanacaqsınız. Nağd pul daxil olma ehtimalı var, burada söhbət kiçik məbləğlərdən gedir. Amma bugün onlar çox faydalı olacaqlar. Planlaşdırılmamış, lakin çox uğurlu alışlar edəcəksiniz. Yaxınlarınızı sevindirmək fürsətini qaçırmayın. Əkizlər. Gün asan keçməyəcək. Lakin bir çətinlik sizin ikbinliyinizi itirməyə və planlarınızdan əl çəkməyə məcbur etməyəcək. Bugün bir çox əkizlər çoxdan planlaşdırdıqlarını həyata keçirə biləcəklər. Köhnə tanışlar bu işdə sizə kömək etməkdən məmnun olacaqlar. Ümumi işlər insanları bir araya gətirir. Bugün birlikdə işləyəcəyiniz insanlarla asanlıqla dostluq edəcəksiniz. Sevdiklərinizlə ümumi dil tapmaq həmişə asan olmur. Anlaşılmazlıqlar və kiçik fikir ayrılıqları gözlənilir. Qarşılıqlı iddialardan, təhqirlərdən qaçmaq olar, amma kompromis olacaq, çünki heç kim mübahisə etmək istəmir. Xərçəng. Mübahisələrdən çəkinin. Bugün edəcəyiniz mübahisələr daha çox fayda əldə edə biləcəyiniz vaxtı hədər edə bilər. İtirilmiş vaxt insanın ömründən gedir. Bugün gələcək üçün qurulmuş planları müzakirə etməmək tövsiyə edilir. Həm söhbətləriniz sizə yaxşı məsləhət verə bilməyəcək. Onların verdiyi fikirlər sizi çaşdıra bilər. Heç kimi dinləməsəniz, gün əlverişli olacaq. Daha əvvəl başlayan işləri bitirmək üçün yaxşı gündür. Burada heç bir ciddi çətinlik olamayacaq. Hər şey yolunda gedəcək. Axşam xoşunuza gələn insanlarla ünsiyyət üçün münasibdir. Hər kəsi valeh edəcək söhbət və fəaliyyətlər üçün çoxlu maraqlı mövzular olacaq. Şir. Düşünmək, bəzi mövzuları yekunlaşdırmaq və planlaşdırmaq üçün əla gündür. Siz məlumat toplamaq və təhlil etməyi, faktlar arasında əlaqə yaratmağı xoşlayırsınız. Bugün səhv yol seçdiyinizi anlayacaq və yeni bir istiqamətə keçməyə qərar verəcəksiniz. Digər insanlarla ünsiyyət qurmaq həmişə asan olmur. Onlar həmişə mübahisələrinizi başa düşmür, bəyənmirlər. Amma bəzən xırda şeylərə görə mübahisələr yaranacaq. Siz nəzakətli davranırsınız, sizi qınamaq üçün heç bir səbəb olmayacaq. Axşam bəzi xoş sürprizlər vəd edir. Bəzi şirlər uzaqdan vacib xəbərlər alacaqlar. Qız. Ünsiyyət həmfikir və müttəfiqlərin axtarışı üçün münasib gündür. Fikirləriniz haqqında danışdığınız zaman hətta mütəxəssislər belə sizi diqqətlə dinləyir və şərh vermək üçün heç bir səbəb tapmırlar. Yaxşı fikirlər ortaya çıxacaq. Ancaq yeni bir iş götürmək üçün hələ tezdir. Bir az gözləyin, tezliklə yeni başlanğıclar üçün əlverişli zaman gələcək. Son zamanlar gərgin olsanız da, münasibətlərdə nəyisə yaxşılığa doğru dəyişmək şansı olacaq. Mübahisə etdiyiniz insanlarla barışa, köhnə əlaqələri bərpa edə bilərsiniz. Maraqlı iş təklifləri ala bilərsiniz. Tərəzi. Günün əvvəlində gərgin anlardan qaça bilməyəcəksiniz. Biznesdə çətinliklər, həmkarlar və işgüzar tərəfdaşlarla mübahisələr gözlənilir. Amma bütün bunlar uzun sürməyəcək. Müsbət tendensiyaların təsiri sürətlə artacaq. Hər keçən saat ulduzların dəstəyi daha da hiss olunacaq. Günorta çətin işlərin öhdəsindən gəlmək üçün əla zamandır. Siz onları qüsursuz idarə edirsiniz. Çünki tələsmirsiniz. Hər addımı diqqətlə düşünür və başqalarının gözündən qaçan detalları görürsünüz. Qələbələriniz diqqətdən qaçmayacaq.
tezliklə maraqlı təkliflər alacaqsınız. Əqrəb Gün məhsuldar, hadisələrlə dolu və kifayət qədər yorucu olacaq. Bəzi iş problemlərini dərhal həll etməli olacaqsınız. Sizin üçün bugün hər dəqiqə önəmli olacaqsınız. Ev işlərini də görmək üçün də zaman ayırmağa çalışın. Yaxınlığınızda hər işdə sizə kömək etməyə hazır olan insanlar var, etibarlı müttəfiqlərin təklif etdiyi dəstəkdən çəkinməyin. Vacib qərarlar qəbul edib planlarınızı həyata keçirə bilərsiniz. Siz illüziya yaratmır, hadisələrə real baxırsınız. Bu səbəbdən də ciddi səhvlərə yol vermirsiniz. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Ox atan. Günün xüsusi əlamətdar olması ehtimalı azdır. Heç bir heyrətamiz qələbə qazanmayacaqsınız. Siz dünyanı dəyişdirə bilməyəcəksiniz. Biznes sahəsində kiçik uğurlar gözlənilir. Bugün bir çox ox atanlar düzgün yol seçdiklərinə əmin olacaq və yanılmadıqlarını başa düşəcəklər. Siz hər şeyi düzgün edirsiniz. Buna əmin olacaqsınız. Bəzi ox atanlar son vaxtlar itirdikləri özünə inamı bərpa edəcəklər. Sevdiklərinizlə ünsiyyətdə olmaq sizi xoşbəxt edəcək. Ailə toplantıları sizi ruhlandıracaq. Köhnə dostlarınızla görüşlər gözlənilir. Danışacaq çox mövzularınız olacaq. Oğlaq. Sizin üçün məhsuldar gün deyil. Bugün biznes haqqında düşünmək istəmirsiniz. Yeni imkanlar və gələcək uğurları xəyal etmək sizin üçün maraqlıdır. Mövcud problemlərin həllini başqasına həvalə etmək istəyirsiniz. Amma yaxınlıqda uyğun bir insan olmadığı üçün bütün işlərin öhdəsindən özünüz gəlməli olacaqsınız. Bu ilk baxışdan göründüyü qədər çətin olmayacaq. Maliyyə məsələlərində diqqətli olmalısınız. Alış-verişə tələsməyin. Bugün sizə yalnız müvəqqəti sevinç gətirəcək. Nədənsə faydalı olmayacaq işləri seçməyə meyillisiniz. Dolça, sakit gün olmayacaq. Ətrafda səs-küy və çaşqınlıq ola bilər. Lakin siz yenə də soyuqqanlılığınızı qoruyub ciddi qərarlar qəbul edə biləcəksiniz. Bir çox dolçalara təcrübə səhvlərdən qaçmağa kömək edəcək. Heç kimdən məsləhət almayın. Çünki məsləhətlər nadir halda faydalı ola bilər. Bu məsləhətləri verən insanlar vəziyyəti səthi mühakimə edirlər. Köhnə dostlarla söhbət etmək xoş olacaq. Onlar sizi necə razı salmağı bilir və sizi şadlandırmağa çalışırlar. Dostlar sizi qeyri-adi və gözlənilməz, lakin çox cəlbedici təkliflə təəccübləndirə bilər. Böyük dəyişikliklərə hazırsınızsa qəbul edin. Balıqlar. Olduqca yorucu olsa da əlverişli gündür. Görüləsi çox iş var. İlk növbədə nə edəcəyinizi bilmirsiniz. Ən vacib işlərdən başlamaq daha yaxşıdır. Günün ilk yarısında işə başlasanız, ilk uğurlarınızı tez əldə edəcəksiniz. Bugün xoş təəssürat yaratmaq istədiyiniz insanlarla görüşmək üçün münasib gündür. Həm söhbətlərinizin eşitməkdən məmnun qalacağı sözləri seçərək düzgün tonu tapa bilirsiniz. Dostluq və ya romantik hekayənin başlanğıcı gözlənilir. Videomuz sizə faydalı olduysa, növbəti videolardan xəbər tutmaq üçün kanala abunə olaraq bizə dəstək ola bilərsiniz.